Ay onlar. Bugünler güzel, ay günümüzün güzel günler. Güzel tedbirine ben değerli madalyerim Sakola. İlhami Hamemrem. Dostum da Sakola benim. Bugünkü libasım da ona aitti. Sakola hayatım, держи это под красоташи. Bugünləri mən Aygünü təbrik eləməyə gəlmişəm. Sako da Aygünə möhtəşəm paltarlar hazırlayıb. Bilirsiniz, sənət insanları gərək qeyri-adi olsun. Məsəl üçün şairələr də var, bəstəkarlar da var, qeyri-adi. Sako da bugünləri öz sənətinin taclı madalyeridir. Hakkında dünyanın en güzel sözlerini demek var. İlhami Hanım bizim sənətimizin, başımızın tacıdır, kraliçasıdır. Bak görürsünüz bugün benim tacım yoktur. Benim taca hiç ihtiyacım da yoktur. Çünkü benim başımın tacı bizim dünyanın en kıymetli sənətkarı olan İlhami Hanım'dır. Siz benim başımın tacısınız. Bak kimdə bu tacdan qiymətli tac varsa çıxsın deyəm. İlhami Hanım, sizi öpürəm. Var olun, hər zaman başınızın üstündə olun. Xoş gəlmişsiniz İlhami Hanım. Aygün Hanım bu özəl günündə Aygün Hanım'a nəruz edədiniz. Çox sağ ol Çınar həyatım. Bax, Sako da yanımdadır bugün. Aygün Məmrəmdir. Aygün bütün Azərbaycanın ürəyidir. Mən bugünləri Aygünü istəyirəm ingiliscə təbrik edim. Bilirsiniz, mən hər kəsin ad gününə getmərəm. Aygünə mən o qədər böyük bir saygı, qayğı göstərirəm ki, Aygünü çox sevirəm. Aygünün böyük sənəti var, Aygün gözəl sənətkardır. Bugün mən onu ingiliscə təbrik edəcəm. Happy birthday to you. Happy birthday to you. Happy birthday, dear Aygün. Happy birthday to you. Getdi, davay. Yeniliklerimiz çoxdur. Seni belə sevmədilər. Mahnısı Türk versiyası çıxır. Yeni klip, yeni layihələr, yeni Aygün, yeni ruhda, yeni imicdə, yeni də Moskvada bir növrə, divası kimi bir növrə olan Bessaryona aiddir. Bütün son zamanlar, bütün geyimlərimi Besso məxsus olaraq mənim üçün hazırlığı getirir. Buradan ona da təşəkkür edirəm. Bu günləri çoxları Aygün Kazımovanı təkrar eləmək istəyir. Bilirsən, Aygün vaxtında soyundu və möhrün də bununla vurdu. Tutuquşu kimi təkrarlayırlar, bilirsiniz. Artıq o zaman, o dövr keçdi. Aygün bunun zamanında gətirdi səhnəyə. İndi də öz taxtı tacında çox gözəl əyləşib. Hər zamanki kimi birincidir. Mən demişəm, show biznesi Azərbaycanda, Azərbaycana gətirən, Azərbaycanda yaradan Aygün Kazımovu. Bunu anlayın, dərk edin. Yəni, nə qədər böyüksəz də, ulduz olsanız da, hamınız da Aygünün o işıqçısı, ulduzu var. Bəziləri bu varı beyabırçı gündə soyunanlar, ayaqların arasından samolyot keçər, təyyara keçər ayaqların arasından. Ağızları, başları yaman gündə nəvələri var, utanmırlar, qara günə qoyurlar. Saç düzümləri başlarında antrikotlar, yüləkəbablar. Yığışdırın özünüzü. Yığışdırın özünüzü. Sizi mən çox böyük mühakimə edərəm. Bu show biznesin yalnız bir taclı kraliçası var. O da sizin
xanım İlhamə. Şöhrət orzunda, şərəf orzunda Azərbaycan Respublikasının xalq artisti və dünya Azərbaycanlıları Mədəniyyəti Konqresinin Mədəniyyət Şöbəsinin sədri xanım İlhamə.